Təksirlilik prezumpsiyası tam aydın olmayan səbəblər üzündən özü də daimi əsaslarla newsmaker rolunda çıxış etmək istəyən adamlar üçün yaratmaq elə də asan deyil. Xüsusilə əgər bu adamlar nə şişə, nə də kebaba açıq-aşkar seçilən ziyanı vurmadan newsmakerlik etməyi istəyirlərsə. Bilirəm, deyəcəksiniz ki, bu mümkün deyil. Newsmaker-sənsə, zaman-zaman kimisə tənqid etməlisən. Özü də bu elə tənqid olmalı idi ki, auditoriyanın ürəyindən tişan çıxarsın. Əsatirə xalanın xətrinin qalmamasını hədəfləyən tənqidlərsə heç vaxt yüksək reytinqə malik olmayıb. Nə etmək olar? Doğrudan da kimi, nəyi tənqid hədəfinə tutmalısan ki, məqsəddli şəkildə ağrıtılacaq başına dəsmal bağlamaq ehtiyacı ortaya çıxmasın. İstəyirəm potensial tənqid obyektlərinə, bəziləri barədə yığcam məlumat verim. Bu sırada birinci yeri həyatda olmayan adamlara verməliyik. Uzun ellər bəzi hallarda isə əsrlər bundan qabaq dünyanı tərk etmiş adamları xüsusi problemlə üzləşmədən tənqid eləmək olar. Burada əsas məsələ obyektin düzgün seçilməsindədir. Tənqidin obyektivliyi əmsalına fikir verməyə dəyməz. Əslində bu yolu seçmiş newsmakerdən heç kim obyektivlik gözləmir. Əsas odur ki, şöhrət qazanmış sərkərdə, tanınmış mecenat ya da heç olmasa görkəmli ədib haqqında rezonans doğura biləcək tənqidi fikir irəli sürəsən. İkinci yerdə vaxt ilə qılincının qabzəsi də kəsən, indisə çeşidli səbəblərdən soyuq silahını itirmiş və hələ də həyatda olan adamlar gəlir. Əlbəttə, bu adamların heç də hamısını tənqid etmək olmaz. Düşünüb, daşınmaq, yüz ölçüb bir biçmək lazımdır. İxlana balta çalanların dəfistindən xəbərsiz toplumun razılıqla qarşılayacağı fikri tapandansa ora yubanmağa dəyməz. İzazanız və ehtiyatı əldən vermək istəməyən newsmakerlər üçün həmçinin maraqlıq ola biləcək hədəflərin siyasətini yekunlaşdırmaq istəyirəm. Burada müxtəlif peşə sahiblərinə söhbət gedəcək. Doğrudan da elə peşə sahibləri var ki, onları kollektiv məsuliyyətə cəlb etmək çox asan və təhlükəsizdir. Məsələn, politoloqlarımızı götürək. Təcrübə göstərir ki, əslində hamıya bəlli olan səbəblərdən, bəlli tərzi ilə danışan orta statistik politoloğu problemsiz tənqid eləmək olur. Bununla da newsmaker həm cəsarətli, həm də savadlı newsmaker olduğunu özü başda olmaqla hamıya sübut edə bilər. Gəlin belələrinə əhəmiyyət verməyək. Ruhdan düşsünlər.